Müdafiə Nazirliyi Ermənistanın işğalından azad olunan Zəngilanın içəri Müşlan kəndindən görüntü yayıb. 1993-cü ildə Ermənistan Silahlı Qüvvələrinin işğal etdiyi içəri Müşlan 21 oktyabr 2020-ci ildə işğaldan azad olunub. İçəri Müşlan, Məlikli, Tatar və Zəngilan kəndləri ilə həmsərhəddir. Oxçu çayının sahilində, dağətəyi ərazidə yerləşir. Şirin sulu bulaqları və təbii bitki örtüyü var. Keçmiş adı Muşlan olub. Yaşayış məntəqəsi Türkiyənin Muş əyalətindən köçüb gəlmiş ailələr saldığına görə belə adlandırılıb. Bu kənddən çıxan ailələr Oxçu çayının sağ sahilində Qıraq Muşlan kəndini saldıqdan sonra buraya İçəri Muşlan, yəni əsas iç Muşlan deyilib. Bir orta məktəb, bir kitabxana, bir uşaq bağçası var. Əhalisinin 80%-dən çoxu ali təhsillidir.